Zabratda 75 nömrəli məktəbin tam yaxınında 3 sotda 4 otaq çıxıb satışa. Zabratda 75 nömrəli məktəbin yaxınında 3 sotda 4 otaq 75 min manata. Tam olaraq 3 sotdur. Həyətində əkin eləmək üçün belə böyük bir torpaq sahəsi saxlanılıb. Tam olaraq 3 sotdur. Evimizin sənədi bələdiyyə sənədidir. Yerləşdiyi yer yaxşıdır, sakit, quruluq yerdir. 6 daş qədər kürsülüdür, qoşa daşdan tikilmə bir evdir. Sənədi bələdiyyədir, bir daha vurğulayıram. 75 nömrəli məktəb Zabrat. Qaya istiqamətindədir. Gəlin evimizlə tanış olaq. Bura evimizin mətbəxidir. Bura qonaq otağıdır. Səhifəmizi takip alın ki, daha çox evlərimizi görə biləsiniz. 3 dənə də yataq otağımız var. Bura bir yataq otağıdır. Bura ikinci yataq otağıdır. Bura isə üçüncü yataq otağıdır. 3 sot, 4 otaq 75 min. Bura isə sanitar qovşaq. Zəngləri gözləyirəm. Daha çox evləri görmək üçün səhifəmizi takip alın. Hələlik.